Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxdı satışa Xırdalan şəhərində, Abşeron City yaşayış kompleksində parkla üzbəüz yerləşən bir kompleksdir. Qonaq otağından təqdimata başladıq. Geniş bir qonaq otağı mövcuddur. Ümumi sahə 136 kvadratdan ibarətdir. Qanuni 3 otaqlı bir mənzildir. Mənzilin əşyalı və əşyasız qiyməti arasında 5000 fərq var. Qiymət salam bölməsində qeyd edəcəyik. Bura mənzilimizin bir yataq otağı, yel çəkən mənzildir. Burada bu otaqdan eyvana çıxış var. Baxışı prospektədir, əsas prospekt yola. Burada növbəti yataq otağımızdır. Yataq dəstəyi gördüyünüz kimi çox rahatlıqla yerləşib. Və növbəti yataq otağını sizlərə təqdim eləyim. Üçüncü yataq otağını qanuni 3 otaqlı bir mənzildir. Bu beylər üçün nəzərdə tutulub bu yataq otağı siz istənilən kimi seçim eləyə bilərsiniz. Bu otaqdan da eyvana çıxış var. Burada bizim sanitar qovşağımızdır. Tam təchizatlıdır. Bura isə mənzilimizin mətbəxidir. Mətbəx mebeli qurulu şəkildədir. Şəxsi təmiri bir mənzildir. Mənzildə istilik sistemi kombidir, kombi aparatı, radiatorlar hamısı qurulu şəkildədir. Gir yaşa bir mənzildir. Qanuni 3 otaqlı 136 kvadrat 7 mərtəbəli binanın mənzilimiz 3-cü mərtəbəsində yerləşir. Əşyalı və əşyasız mənzilə sahib ola bilərsiniz. Arasında 5000 manat fərq var. Ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın, videonu bəyən, rəylərinizi yazın, satışda mənziliniz, mülkünüz varsa bizlərə müraciət edin. Satışına qısa bir müddətdə yardımçı olaq. Bu günlük bu qədər. Sağ olun, yeni çəkilişlərdə görüşənə qədər.